Atamın ayağı da amputasiya olub, bu da şəkili. Ağır xəstədir. İndi bu pulu kim ödəyəcək? Mən qalmışam biçarə. Atam ayın 17-si reanimasiyada idi, dünən çıxartdıq. Mən imkanım da yoxdur müalicə eləyim, borcun içindəyəm. Quba rayon sakini Binəli Tosoyev 2018-ci ildə ağır qəza keçirib. Həmkəndlisi Rəcəb Əzizov idarə etdiyi Mercedes avtomobili ilə Quba rayonu Timiryazev qəsəbəsi ərazisində Binəli Tosoyevin idarə etdiyi Vaz markalı avtomobili vurub. Qəzada Binəli Tosoyev ağır xəsarətlər alıb, hadisə nəticəsində onun 8 sağ qabırğası sınıb, sağ ombasında bel sümüyündə çatlar əmələ gəlib və kəlli beyin travması alıb. Amma hadisənin ən ağır nəticəsi Binəli Tosoyevin ayağının amputasiya edilməsi olub. Zərər çəkmişin oğlu iddia edir ki, hadisəni törədən Rəcəb Əzizov atasının müalicəsini və əməliyyat xərclərini ödəmədiyindən 20 min manatdan yuxarı borc yaranıb. Quba rayon məhkəməsinin və Sumqayıt Apellyasiya məhkəməsinin qərarlarını icra etmirlər. Atama 21.500 manat ziyan dəyib, sadəcə balinsanın pullarını nəqliyyat hadisəsindən sonra onu Əzizov Rəcəb Allahqulu oğlu ödəmir. Məhkəmənin qərarından sonra Əzizov Rəcəb əmlakını satmışdır, avtomaşını satmışdır, sonra torpağını satmışdır və məhkəmə prosesi gedə-gedə oğluna etibarnamə də vermişdir. O etibarnamə əsasında biz icra və probasiya şöbəsində, Quba rayon icra probasiyasında icraatda iş oldu. O işi dedilər ki, bunun heç bir əmlakı yoxdur. Biz də Əzizov Rəcəb Allahqulu oğlunun əmlakçılara dair müqavilə imzaladıq vəkillərlə Quba rayonunda. O vəkillər sorğu göndərdi. Sorğudan sonra Əzizov Rəcəb Allahqulu oğlunun 31 yanvar 2019-cu ildə satdığı 68 sot torpağı və 28 yanvar 2019-cu ildə oğluna verdiyi etibarnaməni əldə etdik. Sonra biz Quba rayon məhkəməsinə oktyabr ayında sərf eləmirəmsə iddia qaldırdıq ki, bu Əzizov Rəcəb dəymiş maddi və mənəvi ziyanı ödəmir. İki distansiyanın qərarı var, hökum və qərarı var. O əsasında Əzizov Rəcəbin satdığı əmlakların geri qaytarılaraq həbs qoyulub icraata verməsinə dair iddia ərizəsi verdik. Quba rayon məhkəməsinin yanvarın 16-sı 2020-ci ildə verdiyi qərar atamın verdiyi iddia ərizəsini ləğv elədi. Məhkəməyə müraciət edən Binəli Tosoyev bütün prosesləri udmasına baxmayaraq, məhkəmənin qərarı icra olunmur. Səbəb kimi isə cavabdehin adında əmlakın olmaması göstərilir. Çünki o məhkəmə prosesi gedərkən bütün əmlakını satıb. Bu əmlakını satıb, 21.500 manat pulu atama dəymiş ziyanı, atamın ayağı da amputasiya olub, bu da şəkili, ağır xəstədir. Mən imkanım da yoxdur müalicə eləyim, borcun içindəyəm. Mən indi bu qərarı Əzizov Rəcəb icra eləmir. 2 ildə şeydədir, azadlıqdan məhrum etmə bir Quba Xaçmaz rayonunda bir sali petersial xidmətdədir. Ancaq icra edən yoxdur bunu. Quba rayon məhkəməsinin hökmündən sonra burada 24 yanvar 2019-cu ildə Quba rayon məhkəməsinin hökmü çıxıb buradadır. O hökmdən sonra 31 yanvar 2019-cu ildə bu əmlakını satıb, 68 sot torpağını satıb, avtomaşınını satıb, oğluna verdiyi etibarnamə əsasında. Bu əmlakları, məhkəmənin hökmündən sonra satdığı əmlakları biz Quba rayon məhkəməsində iddia ərizəsi qaldırdıq, atam iddia ərizəsi qaldırdı və oktyabr ayında 2019-cu ildə iddia ərizəsi qaldırdıq. 2020-ci ilin yanvarın 16-sı Quba rayon məhkəməsinin biz atamın verdiyi iddia ərizəsini ləğv elədi. Emin Tosoyev iddia edir ki, Rəcəb Əzizovun bu hərəkətlərinə səbəb onun xüsusi dövlət mühafizə xidmətində işləyən qohumu Ayaz Eyvazova güvənməsidir. Onun güvəndiyi adam, yəni uşaqlarının dediklərinə görə, iki övladı var, onlar deyir ki, mənim bibə oğlum Axranadır. Axranada işləyir, prezident aparatında Axranada işləyir, heç nə eləyə bilməyəcəksiniz. Yəni, adamım var. Axırıncı dəfə Quba rayon məhkəməsində bayıra çıxdı gülə-gülə, heç nə eləyə bilməyəcəksən, nə oldu? Mənim dalımda duranım var, filan kəs mənim bibə oğlumdur, sən heç nə eləyə bilməyəcəksən. Ölkə başçımızdan, cənab İlham Əliyevdən və birinci vitse prezident Mehriban xanım Əliyevadan xahiş edirəm ki, bu bizim məhkəmə qərarını icra etməsinə, öz nəzarətinə götürsün.
icra etsinlər və onun Əzov Rəcəbin bacısının oğlu dövlət mühafizə xidmətində işlədiyi Ayaz adlı şəxs, mən tanımıram onu, o, onunla da bir ölçü götürsünlər ki, xahiş edirəm, bu müdaxilə eləməsin. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.